Vaksin otağına daxil olmazdan əvvəl həkim müayinəsindən keçən şəhər sakininin səhhəti haqqında məlumat toplanılır. Lazimi qeydiyyat aparıldıqdan sonra həmin şəxs peyvənd olunur. Vaksin vurulandan sonra vətəndaş 30 dəqiqə həkim müşahidəsində saxlanılır. Bilirik ki, tibb işçilərin əksəriyyəti vaksinasiyadan keçirilib. İndi biz 65 yaşından yuxarı olan ahıllara da bu qayğı göstərilir. Çox böyük təşəkkür edirik. Təhlükəsizliyinə və effektivliyinə görə seçilən Sinovac vaksini ilkin mərhələdə risk qrupuna daxil olan əhaliyə, səhiyyə işçilərinə, müəllimlərə, hüquq mühafizə orqanı əməkdaşlarına və yaşı 65-i ötmüş sakinlərə könüllülük əsasında vurulur. Vaksin immuniteti gücləndirmək yolu ilə COVID-19 infeksiyasından insanı qoruyur, virusun ötürülməsini məhdudlaşdırır, ölüm hallarını minimuma endirir. Bu vaxta kimi 439 nəfər deməli vaksinasiya olunub və çox yüngül allergik reaksiyalar şəklində çox yüngül əlavə reaksiyalar olub. Digər ciddi heç bir narahatlıq olmayıb. Rayon ərazisində həmçinin mobil qruplar tərəfindən yaşı 65-dən yuxarı insanlarla görüşlər keçirilir. Vaksinasiya olunmaları üçün maarifləndirmişlər aparılır. Onların razılığı olduğu halda onlayn qeydiyyatdan keçirilməsinə köməklik göstərilir. Bundan əlavə şəhər, qəsəbə, kənd inzibati ərazi dairəsi üzrə nümayəndəliklərdə bildirişlər hazırlanıb vətəndaşlara paylanılır. Televiziyada eşidəndə sayta müraciət elədim. Və sayt vasitəsilə növbəyə yazıldım. Dəvət olundum İsmaili rayon mərkəzi xəstəxanasına və gəldim, peyvənd olundum. Peyvənd çox yaxşı keçdi, özümü yaxşı hiss eləyirəm. Vaksinasiya zamanı yarana biləcək sıxlığın qarşısını almaq məqsədi ilə qeydiyyat prosesi randevu.itsgov.az saytında onlayn keçirilir. Sistem yaşı 65 və yuxarı olan, həmçinin son 1 il ərzində COVID-19 analizinin nəticəsi pozitiv olmayan vətəndaşlar üçün nəzərdə tutulub. Onlayn qeydiyyatdan keçə bilməyən vətəndaşlar isə birbaşa rayon mərkəzi xəstəxanasının infeksion şöbəsinə və yaxud qaynar xəttə müraciət edə bilərlər.